Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. NATO'nun şərq qanadı ABŞ-ı Rusiyanı cilovlamaq üçün daha çox silah tədarük etməyə çağırıb. Cephe Info xəbər verir ki, bunu The Washington Post yazıb. Nəşrin məlumatına görə, hazırda Avropada təxminən 100 min ABŞ əsgəri yerləşdirilib. Lakin ABŞ-ın daha həssas müttəfiqləri bunu qeyri-kafi hesab edirlər. Xüsusilə Baltikyanı və Şərqi Avropa ölkələri Vaşinqtondan silah sifarişlərinin yerinə yetirilməsini sürətləndirmək üçün müdafiə istehsalının artırılmasını istəyib. Belə ki, Estoniya HIMARS, MUS və Reaper hücum pilotsuz təyyarələrini almaq istəyir. Polşa isə sifarişli Patriot, HIMARS zenit raket kompleksləri, F-16 qırıcıları və Abrams tanklarını gözləyir. Daha əvvəl ABŞ hərbi hava qüvvələri NATO missiyasını dəstəkləmək və Rusiyanı cilovlamaq üçün Polşaya 5-ci nəsil Boeing 22 Raptor qırıcılarını göndərmək qərarına gəlib.